Aprelin 24-də Qaraqarayev prospektində piyadanın ölümü ilə nəticələnən qəza baş verib. Bu barədə Baş Dövlət Yol Polisi İdarəsinin şöbə rəisi polis mayoru Rövşən Tağıyev Facebook hesabında paylaşım edib. Belə ki, piyada keçidindən istifadə edərdən hərəkətdə olan Prius markalı avtomobil piyadanı vuraraq qəza edib. Verilən məlumatda piyadanın hadisə yerində dünyasını dəyişdiyi bildirilir. Bəs sizcə qəzanın günahı kimdədir?